Bakıda mağazadan oğurluq etmək istəyən şəxs saxlanılıb, hadisə ticarət mərkəzlərindən birində qeyd alınıb. Ticarət mərkəzinin ərazisində yerləşən mağazaların birində müştəri 133 manat dəyərində geyim əşyaları oğurlamağa cəhd edib. Bu zaman müştəri mağazanın işçiləri tərəfindən saxlanılıb. Daha sonra oğurluq əməlində şübhəli bilinən 27 yaşlı Seyid Bəyli ərazi üzrə Nərmanov rayon polis idarəsinin 18-ci polis şöbəsinə təhvil verilib. Faktla bağlı təhqiqat araşdırmaları davam etdirilir.